Salam. Bugünkü mövzumuz övladlarımızla münasibətlərdə yaşadığımız çətinliklərdir. Nə düşünürsünüz? Övladlarımızla münasibətlərdə yaşadığımız çətinliklərin kökündə nə durur? Bu suala adətən cavabımız nə olar? Deyərik davranışlarımız. Ya deyərik ki, öz davranışlarımızdan irəli gəlir, bilmirəm bunu nə qədər etiraf eləyərik. Ya da övladlarımızın davranışlarını göstərəcəyik ki, filan davranışları ediyinə görə bizim münasibətlərimizdə çətinlik olur. Bəs əslində necə olur? Bəli, həqiqətən də davranışlarımız görünən tərəf olduğuna görə davranışlarımıza görə münasibətlərdə çətinlik yaşayırıq. Ancaq davranışlarımızın arxa fonu nədir? Arxa fonu duyğularımız və düşüncələrimizdir. Biz övladımızın duyğularını, düşüncələrini qəbul etmədikcə onlarla aramızda heç vaxt tam sağlam münasibət qurula bilməz. Əgər biz istəyiriksə ki, övladımız bizim yanımızda özünü təhlükəsiz hiss eləsin, sərhədlər olmasın, övladımız bizə tam rahat özünü aça bilsin. Bu zaman biz onun bizə ötürdüyü duyğuları qəbul etməliyik. Dərhal onu tənqid etməklə aramızda münasibətin yaranmağı mümkün deyil. Uşaq ola bilər yalan danışar. 1 yaşa qədər uşaqların yalan danışmağı zaten normaldır. 1 yaşdan sonra, məsələn 3-4 yaşdan 7-8 yaşa qədər uşaqlarda fantaziyanın inkişaf elədiyi dövrlərdir. Heç onu biz yalan olaraq ümumiyyətlə qəbul etməməliyik. Ya da ki, qısqanclıq ola bilər. Normaldır, yəni 3 yaşdan sonra uşaqlarda artıq mənlik şüuru yarandıqca özünü digərlərinə müqayisə etməyə başlayır. Bəzən sevgini itirmək təhlükəsindən üzrə qala bilir, qısqanclıq yaşaya bilir, bir orada rəqabətə girir. Əslində hamısı çox normal duyğulardır. Biz onu dərhal tənqid etmək yerinə bir onun duyğusunu bir qəbul eləyək, bir uşağın özünə bu duyğunu qəbul elətdirək. Uşaq görsün ki, onun bu duyğularını, bu düşüncələrini bir dinləyən var, qəbul eləyən var. Yəni gələn dəfə hətta ola bilsin, yenə bu duyğular ona gəlsin, yenə bu düşüncələr ona gəlsin, amma ən azından bu dəfə sizdən gizlətməyəcək. O biləcək bu duyğularını həll etmək yerinin olduğunu. Bəs sizcə nəyə görə biz bunu bacarmırıq? Nəyə görə övladlarımızla oturub səmimi bir münasibət qura bilmirik, səmimi şəkildə ondan heç nə soruşa bilmirik? Niyə duyğularını, düşüncələrini araşdırmırıq? Niyə bu qədər rahatlıqla tənqid edə bilirik? Çünki bu qabiliyyət bizim özümüzdə formalaşmayıb. Biz heç öz eyiblərimizi qəbul eləmirik, biz heç öz düşüncələrimizi qəbul eləmirik, biz heç özümüzlə üzləşməyə bacarmırıq. Biz elə özümüzdə də hansısa bir hadisəni görəndə dərhal özümüzü tənqid eləyəcəyik, stop qoyacağıq və qaçacağıq. Çox acıdacaqsa canımızı qaçacağıq o ağrıdan, yəni. Mən əgər özümün hansısa bir situasiyada yalan danışdığımı görüb qəbul eləmirəmsə ya da kimisə qısqandığımı qəbul eləmirəmsə, bunu daim olaraq ya proyeksiya şəklində ya hansısa bir şəkildə başqa insanların üzərinə ötürürəmsə, heç vaxt o problemlərin mənbəyini özümdə görə bilmirəmsə, təbii olaraq bunu mən övladımda da görməyəcəm və göstərməyəcəm, qəbul etməyəcəm. Yəni biz özümüz neçə illərdir öz fərqindəliyimizin üzərində işləyirik, nə bilim, fərqli inkişaf kitabları, terapiyalar filan və bir müddətdən sonra heç özümüzdən gözləmədiyimiz bir duyğuyla rastlaşa bilərik, bir davranışla rastlaşa bilərik. Burada nə etməliyik sizcə? Necə ki, biz öz övladımızı gedib tənqid edirik, eyni şəkildə bizi heç kəs gəlib tənqid edə bilmir 1 yaşdan sonra. Bu dəfə özümüzə valideynlik eləyirik və başlayırıq özümüzü ya tənqid eləməyə və özümüzü aldatmağa, bu situasiyalardan qaçmağa. Sizcə bu həll yoludurmu? Xeyr. Həll yolu odur ki, hansısa bir duyğunu özümüzdə gördük. Bundan qaçmaq olmaz. Üzləşmək lazımdır. Üzləşmədən bu şeydən qaçmaq mümkün deyil. Necə o uşaqla oturub söhbət eləməliyik, bir araşdırmalıyıqsa, eyni ilə özümüzlə də oturub söhbət eləməliyik. Bəli, bu biraz can yandıran prosesdir. Qaçmaq daha rahatdır. Təbii ki, daha rahat yolu qaçmaqdır. Ancaq sağaldan yolu deyil bu. Sadəcə müvəqqəti problemdən qaçışdır. Daimi olaraq sağalmaq istəyiriksə, bunun yolu qaçmaq deyil. Bunun üçün həm özümüzün, həm övladımızın duyğularımızı görməliyik, qəbul etməliyik və oturub müzakirə etməliyik. Ən azından səhv eləyə bilən bir varlıqlar olduğumuzu qəbul etməliyik.
Yalnız bundan sonra həm özümüzlə, həm də övladımızla sağlam münasibətdən danışmaq olar. Nə qədər ki, duyğularımızı, düşüncələrimizi özümüzdən gizləyirik ya da övladımızın duyğularını, düşüncələrini qəbul eləmirik, aramıza bəzi sərhədləri qoyuruqsa, o münasibətlər heç vaxt düzəlməyəcək. Sağlam münasibət əmək istəyir. Sağlam münasibət öz-özündən yaranmır. Bir enerji sərf eləmək lazımdır. Münasibət deyəndə həm övladla olan münasibəti nəzərdə tuturam, həm də insanın özünə olan münasibətini nəzərdə tuturam. Özümüzlə və ətrafımızla daha sağlam münasibətlər qurmaq diləyi ilə. Bu qədər.